Hüseynova Həqiqət, Mayor Rəhim Hüseynovun anası. Yeganə, Azərbaycanın yeganə NATO'da təmsilçisi, yeganə və ilk zabit. Mayor Hüseynov Rəhim. Bəli. Vətən müharibəsi qəhrəmanıdır, yəni 2-ci Qarabağ savaşında iştirak edir. Bəli. Bax, onun haqqında bizim Hürriyyət TV izləyicilərinə də məlumat verərdiniz. Necə bir mayor idi, necə bir oğul idi. Yəni ki, onun haqqında... Mən onu bir hərbiçi kimi... Bəli. Tanıyırlar. Mən onu bir hərbiçi kimi təsvir eləyə bilmirəm. Biz onu hərbiçi kimi tanımamışıq. Sadəcə indi şəhid olandan sonra tanıyırıq hərbiçilərin, onun zabit dostlarının kömək ilə. Bəli, onun haqqında dediklərinə. Nələr deyirlər, nələr danışırlar, biz də bilmək istəyirik. Onların o qədər gözəl xatirələri var ki, Rəhim nə qədər ciddi bir hərbiçi, zabit, tabor komandiri olmaqla, əyikin yeganə komandiri, sülh məramlıların tabor komandiri işləyib Rəhim. Onu ancaq onların xatirələri ilə tanıyırıq. Çox zarafatçı, həm də işinə çox ciddi yanaşan bir zabit olub. Onun uşaqların dediyinə görə, onunla heç kim zabit kimi yox, özünə böyük bir qardaş kimi orada tanıdıblar. Onlar danışırlar ki, biz, o bizi danlayanda da biz incimirdik. Bilirdik ki, işin xatirinə eləyir. Sadəcə bir oğul kimi gözəl, gözəl, onun zirvəsinə çatmaq mümkün deyil. O elə bir zirvədədir ki, hələ biz gedib onun zirvəsinə çatmamışıq. Nə zaman şəhid olub? 2020-ci il, oktyabr ayının 20-sində. Hansı döyüşlərdir? Qubatlının 4 km, mərkəzində 4 km qalmış şəhid olub. Ümumiyyətlə, 30-40 metr araları olan üzbəyüz döyüşdə. O döyüşlərdən snayper. Onun ətrafında olan hərbçi dostları danışmamış olmaz. Onlar hamısı danışırlar. Və deyirlər ki, çox həmişə irəlidə olub, bizi öz arxasınca aparan bir komandir olub. Onun xatirəsinə Qubatlıda Susan Ürək adlı belə bir kitab dərc olunub. Xatirələrdən ibarət, hərbiçilərin dediyi xatirələr, onun aldığı bütün sertifikatlar, medallar, onun hərbiçi dostlarının hamısının dediyi, bax, bu haradasa burada bir 200-ə yaxın, 120-yə, 100-dən çox demək olar, dəqiq sayın bilmirəm, sertifikatları var. Bu da onun Naxçıvanskidə oxuyanda mənə yazdığı məktublarıdır. Sizə yazdığı məktublarıdır? Bəli, bəli, evə mənə yazdıqları məktublarıdır. NATO-nun ordeni orada var, bilmirəm. Sertifikatlar, NATO-nun medalı məncə irəlidədir. NATO-nun medalı. Yeganə və ilk Azərbaycanlı zabitidir ki, NATO-nun medalını alıb. Şəxsən Stoltenberg tərəfindən.